Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve hayrun nasirin ve mu'in. Allahümme salli ala Muhammed ve ali Muhammed ve lanetullah ala a'daihim ecma'in. Minel ana ila likav yevmiddin. Rabbi şirah li sadri ve yassir li emri ve ahlul ugdeten min lisani yefkahu kavli. İstirem bir meseleye dikkatimizi yöneldik. Bir məsələni həyatımızda prioritet qərar verək. Biz oturub baxanda, düşünəndə, təhlil edəndə biz görürük ki, İmam Hüseyn əleyhissalam bir iş gördü və özü üçün də görmədi, başqaları üçün elədi. Öz ömrünü, öz həyatını, öz kimliyini, öz əzəmətini böyük şəxsiyyət idi. Fəda elədi. Kimə fəda elədi? İnsanlara fəda elədi. İnsanlara fəda eləməyinin nə xeyri var ki? Nə məqsədlə, nə amanla, nə üçün belə eləyirdi? Allah rızası üçün. Baxırıq ki, bu əzəmətində Hüseynin bir diqqət yeri var. Aləmlərin Allahı. İstəyirəm ki, məclisimizi bağlayım Allah-u Teala. Qoy bu məhərrəmlikdə sanki İmam Hüseyn də bizim əlimizdən tutsun, bizim üzümüzü döndərsin Allaha, bizim istiqamətimizi döndərsin Allaha. Deyirlər ki, ariflər daim zikirdir. Yəni, daim zikir halındadırlar. Siz İmam Hüseynə diqqət edin ki, İmam Hüseynin halı necədir? Hə? Daim zikirdir, yoxsa yox? Yəqin başı arada qarışırmış xeymələrə, çətinliklərə, bəlkə plan proqrama başı qarışırmış. Görəsən, İmam Hüseyin bir an Allah zikrindən qafil olurmuş. Görəsən, İmam Hüseyin bir an belə şey ola bilər. İmam Hüseyin ə.səlam bir an Allah zikrindən qəflətdə olur. Daimiz zikri idi İmam Hüseyin ə.səlam. Orada öz Allahı ilə söhbətləri var idi. Münacatları var idi. Hər hadisəsinin yanında Allaha sözü var. Hər hadisəsinin yanında. Keçən dəfə dedim, ən xoşuma gələn şey buydu. Bismillahi və billah. Allahın adı ilə və özü ilə. Məsələn, bir yerdə dedi, Bismillah və billah, la havlə və la quvvəti illa billah əl-əliyyəzm. Allahdan başqa güc, quvvət yoxdur. Bunu zikr eləyirdi. Başqa bir yerdə Əli Əsqər oxlananda müsibət başına gəlib, yenə də Allahlandı, söz deyir Allaha. Hələ bu bizim gördüyümüz tərəflər. Deyir ki, ilahi, bu müsibət çox çətindir. Amma sənin gözünün qabanda demək asan gəlir. Deyirdi, bu müsibət çox çətindir. Sənin gözünün qabanda demək çox asan gəlir. Bax, qəribə sözləri var idi. Ki o, keçən dəfələrdə də deyirdi. Rizən bir qəzayıq dilindən düşmürdü. Deyirdi ki, mən yəni razıyam. Hər halımda razıyam. İmam Hüseynin ki, biz aşiqiyik, İmam Hüseynin ki, başına dolanırıq. Bəs İmam Hüseyin, o da Allahın aşiqi idi. O da Allahla nəfəs alırdı. Onun üçün Allah hədəfi idi. İstəyirəm, gedək aləmlərin Allahına tərəf. Mən bəzi ayələrə toxunum aləmlərin Allahını yad etmək barəsində. Mən elə hesab eləyirəm ki, insan gün boyu Allahdan qafil olduğu anlar onun qiyamətdəki peşmançılığını artıran anlar. İnsan iki cəhətdən Allahdan qəflətdə olmamalıdır. Birinci cəhət budur ki, biz qiyamətdə peşman olanlara deyəcəyik ki, ümumiyyətlə deyilə bilər ki, bu peşmanlığın ki, bu qədər peşmansan, bu qədər yandırıcıdır, altında nə yatır? Yəni, nə baş verir ki? Nə olub ki? Allaha zikr eləməmsən, Allah sənin üçün həyatda nömrə bir olmuyub, Allah sənin üçün mühüm olmuyub, Allahı yad etmək etməmsən də, biz Allahı yad etmək deyəndə burada bir dənə də mötərzdə bunu deyim. Hərdən yadıma düşəndə la ilahe illallah başqa şeydir. Bu, savab niyyəti ilə Allahı yad etməkdir. Mən bundan danışmıram, ha.
Bunu iliyirsiniz. Yok yok, bundan danışmıyorum. Mövzumuz bu değil. Herden yadıma düşende Allah'ı yad etme. Yani Allah hayatımda bir numaradır. Ben bundan deyirim. Zikir yani bu. Bugüncü mövzumuz bu diye. Zikir hemşe zikirdi. Namazda Allah'ı zikirdi. İmam Hüseyin məclisləri Allah'ı zikirdi. Tövbəmiz, səcdəmiz, hamısı. Bu bir dənə Allah zikiridir. Savab üçün edilən zikir. Yoxsa zikir budur ki, mən indi bugünkü mövzum bundan ibarət. Allah mənim üçün həyatda hər şeyimin hədəfində Allahdır. Bir dənə Allah var, mən varam və onunla gedirik. Onunla yola çıxdıq. Dedim ki, ilahi, özüm istəyirdim gedəm, gördüm gedə bilmirəm. Həm də ki, sənsiz necə gedim? İndi bunu deyirəm. Qiyamətdə Allahsız getsən, bak bunu zikir etmədən getsən, bak bunu deyirəm. Getsən, peşmançılıq olacaq da, soruşsalar nə baş verib? Nə peşmançılığı var? Nə olub ki? İki dənə məsələ var, ən mühüm iki dənə məsələ var. Biri bu idi ki, deyəcək ki orada, yəni orada bizə və yaxud da bizə deyəcəklər ki, qoy belə deyimi, biz görəcəyik ki, sən demə, onsuz getmək özü xətər imiş. Onsuz getməyin yeri yox imiş. Ümumiyyətlə, onsuz gedilə bilmirmiş. İnsan onsuz hara gedir ki? Onsuz getmək olmur ki? Yaşamaq, nəfəs almaq yemək deyil ki? Yəni, əgər biz yaranmışıq və bəlli bir trayektoriya üzrə hərəkət eləyiriksə, orada mütləq bu lazım imiş. Başqa variantı yoxdur. Gərək bununla gedəsən, hətta küsülü də olsan, hətta xoşun gəlməsə də, hətta məcbur olsan da, hətta, mən misal üçün deyirim bunları. Kim desə də, yəni necə desə də, yolu bu apara bilirmiş. Budur yolu apara. Yəni yol bundan keçir, başqa variant yox. İkinci məsələ budur ki, peşmançılığın ikinci tərəfi budur ki, birincidə görürsünüz, mən heç bir hissiyatı gündəmə gətirmirəm. Yolu bilən budur. İkinci məsələ budur ki, özüm bilirsiniz də, həmişəki kimi istəyirəm zehnimizi qani eləyəm. Deməyim, dostlar, gəlin Allahı zikir eləyək. Belə olmayacaq. Bilirsiniz, insan belə eləyə bilmir. Çünki mücərrətdir deyə sən eləyə bilmirsən. İnsanın zehni qani olmasa, istiqamət götürə bilmir. Onu heç nə çəkmir. Ya real bir nəticə olmalıdır bizim maddi dünyadakı nəticələr kimi. Biz real nəticəyə qaçırıq. Real nəticə yoxdur, mücərrət məsələdirsə ortada. Gərək zeyn qanı olsun. Ona görə mən demək istəyirəm ki, niyə biz Allahın ətəyinə yapışmalıyıq? Bax, bunu demək istəyirəm. Birinci budur ki, ondan başqa yolu yoxdur. İkinci məsələ budur ki, o necə bir varlığı idi ki? O bəyəm bizlən necə rəftar eləyən bir varlığı idi? Onun özünə də biz yönəlsəydik, nə uduzmuşduq ki? Nə problemi var idi ki? Hə? Bax, biz başqa yolla yox, gəldik Allahla getməyə. Nə uduzuruq ki? Nə nöqsanı var, nə eybi var? Nə çatışmır ki Allahın zikrində? Həyatımızı Allahın zikrin üstündə qursaq. Onunla başlasaq bu yolu getməyə, nə nöqsan var ki, nə azalır bizdən? Başqa yolla onun müqayisəsində nə problem var, nə nöqsan var? Bax, bu iki dənə yanığı, yavmın nədaməni nişan verir. Qiyamətin adlarından biri yavmın nədamədir. Peşmançılıq günü. Peşmançılıq günü budur ki, insan peşman olacaq. Nəyə? Cənnətə getməməyinə, cəhənnəmə getməyinə, ömrünü düzmana, filan, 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 filan. O gün həm möminlər, həm kafirlər peşman olarlar. Mən sizi əmin eləyirəm. Bax, sizi əmin eləyirəm ki, dostlar. Bax, bu sözü deyirəm ki, ayələrə keçim. İnsan peşmançılığı, inanın ki, cəhənnəm cənnət olmayacaq. Allah olacaq. İnsan başın qəbirə qoyan kimi birinci Allahı görəcək. Görəcək, mən kimdən qəflətdə gəzdim. İnanırsınız ki, cənnət, cəhənnəm, ay, nə bilim, filan, bəsməkən, bunların hamısı bir tərəfə qalacaq. Allahdan uzaqlıq dərdi insanı yandıracaq.
Siz elə bilməyin, ay biz ölən kimi deyəcək, ay cənnət getdi, ay nə bilim falan. Bu yox. İnsan ölən kimi Allahı tapacaq. İnsan ölən kimi kimdən uzaq olduğunu, kimdən qəflətli olduğunu başa düşəcək. Dəli olacaq. Dəli olacaq ki, bir ömrümü mən bu varlıqdan qəflətdə yaşamışam. Mən daşıydım, mən divarıydım, mən nə idim? Mənə deyirdilər, bu var. Bəs mən necə o var eşidirdim, amma heç bir demirdim. Harda var o? Hardadır, nətərdir, necədir, niyədir? İnsafi bir söhbətə keçirəm. Burada da heç din zat məsələsini qoyuram kənara. Əgər həyatın hədəfi odursa, ümumiyyətlə ondan başqa bir şey yoxdursa, insan cənnət cəhənnəmin fikrinə düşə bilmir. Buna diqqətiniz olsun. Ona görə də qəbirdə insan Allah deyib ah nalı eləyəcək. Vay, cəhənnəmə gedirəm, uduzuram, belə yox. O insana heç cəhənnəm vermə. Bir insan ki, öldü də gördü ki, mən Allahı zikr etmədən, yad etmədən, bəndə olmadan ölmüşəm, heç onu cəhənnəmə aparma. Heç onu cəhənnəmə aparma. Onun ah naləsi ona bəsdir. Bir ömrünü Allahdan uzaq keçirən bir insanın ah naləsi, yanğısı onun ürəyini partladacaq. Elə bəzi alimlər deyirlər ki, cəhənnəm bu ah nalənin təzahürüdür. Bu səni yandıracaq da cəhənnəmin atəşinə çevriləcəksən. Budur nədamə. Peşmançılıq budur. Məni danışdıqsa görsə adam az qala ürəyi partlayır. Elə bilirsən ki, səni qovublar qəbrədə, ürəyin partlayır. Nə baş verir? Nə oldu ki, o əzəmətdə varlıq bizim üçün keçdi? Kim ondan qəflətdə qaldı? Hansı peyğəmbər, hansı imam? İndi bundan sonra ayələri oxuyuram. Aləmlərin Allahı görür hansı mərhələdəyi dostlar. Allah mütəal buyurur ki, möminlər, zakirlər, zikr edənlər o kəslərdir ki, deyir ki, nə bir ticarət, nə də bir alver onları Allahın zikrindən saxlaya bilməz. Mömin bəndələrim deyir, elə bəndələrdir ki, məni qoymaz, onun yadından çıxar. Yəni, o əzəmətli varlıq istəyir bizə desin ki, mənim əzəmətimi ola bilməz, mənim əzəmətimdən bəndələrim qəflətdədir. Təsəvvür edirsiniz, ya mənim əzəmətimdən qəflətdədir. Qəflətdə olmayanlar mömin deyirlər. Onlarla işim yoxdur. Qoy getsinlər. Amma bir kəs mənə iman gətiribsə, ola bilməz ki, məndən qəflətdədir. Necə ola bilər ki, mənim əzəmətimi, yeri var ki, Allah bu söhbəti heç dilinə gətirməsin. Bir mənada bu, elə bil ki, biraz da kəş heç Allah buna məcbur edilməyəydi. Bir mənada da insanlar üçün məcbur edilib. Eyninə bunu oxşu ki, bir ata, onun övladları var, az yaşlıdırlar, nə bilim, başa düşmürlər də. Valideyninə qarşı həddindən artıq ehtinatsızlıq eləyirlər. Ata da deyir ki, mənim balam, xahiş eləyirəm ki, bir dəfə oturur. Heç özü də dilindən deyəmir ki, mən qarşı belə eləmədə, olmaz axı. Nə, Hacı xanıma deyir ki, o desin. Ya nə bilim, necəsə bir yolla özü də deyəmir. Bir dəfə görür, deyən yoxdur falan, otur deyir ki, mənim balam, olmaz ya ataya qarşı. Ataya qarşı bu qədər hörmətsizlik olmaz. Ataya qarşı bu qədər gərək eləməyəsən. Necə valideyn məcbur qalır öz övladına belə demək ki, mənim balım, eləmə ya, ataya adam belə eləməz. Məcbur qalır. Aləmlərin Allahı eyni sözü deyir ki, ey iman, deyir, mömin bəndələri nə alver, nə ticarət Allahın zikrindən yayındırmaz. Təəssüflər olsun o kəslərə ki, Allahın zikrini tərk edirlər. O ürəklərə təəssüflər olsun ki, onlar açıq-aşkar bir pozğunluq içindədirlər. Kim Allahın zikrini əhəmiyyətli hesab etməzsə, Quran ayələrdə bu, Zuxruf 36. Ona bir şeytan müsəllət edərik. Artıq o ondan heç vaxt ayrılmayan bir yoldaş olar. Bax, Allah bir dənə də söz deyir. Bu da maraqlı sözdür. Bizim bugünkü metodumuza uyğun sözdür. Bəzi yerlərdə iman əhlini oyadır. Qəflətdən. Zikir imanın nişanəsidir. Allah zikir eləmək imanın nişanəsidir. Bir də aləmlərin Allaha ağıl sahiblərinə müraciət edir. Bayaq da mənim elə metodum budur da. Mən ağıllara müraciət edirəm ki, qoy biz
sabahdan hə biz Allah belə olmayacağı zaten. Summestəqamu istiqamət götürmək üçün danışıram. Nəinki biz bu günlərim hər şeyi başa düşdük, sabahdan Allah belə olmayacaq, istiqamət götürəcəyik. Bu işi etməyə çalışacağıq. Bir şərtlə ki, ağlımız qalmaz. Allah mütəala buyurur ki, ağıl sahibləri. Ağıl sahibləri o kəslərdir. Yəni, ağlın nişanələrindəndir ki, yəni, ağıl insana əmr eləyir ki, möminlər ayaq üstü olanda da, oturanda da və uzananda da. Bunun da bir mənası var. Alimlər deyiblər ki, insan üç haldan xaric deyil. Ya ayaq üstədir, ya oturub, ya uzanıb. Yəni, hər halda demək istəyir. Deyir, möminlər o kəslərdir ki, onlar ayaq üstü olanda da, oturanda da, yatanda da daima Allahı zikir eləyirlər. Daima Allahı zikir eləyirlər. Və yerlərin və göylərin yaradılışı haqqında fikirləşərək belə deyirlər ki, ey Rəbbim, sən bunları boş-boşuna yaratmamsan, sən batil şeylər etməkdən münəzzəhsə, bizi cəhənnəm ateşindən qor. O qədər aləmlərin Allahına qərq olublar ki, fikirləşməklə əlavə, həm də bir münacatları da var. Biz bunun sonundakı məsələ bunu bildiririk. Kim ondan olsa, artıq munis tapıb özünə, munis. Həm nişin tapıb, həm söhbət tapıb. Ona görə də, ayənin mənası budur ki, onlar hər vaxtı boş olsalar əgər, yerin göyün yaradılışı barəsində fikirləşərlər, heç dillərini də saxlaya bilməzlər. Yəni, özlərindən asılı olmadan bu şeyləri deyəcək. İlahi, bunları boş-boşuna yaratmamsan, sən həqiqətən də boş-boşuna yaratmaqdan münəzzəhsən. Ayənin davamıdır. Ondan sonra deyir ki, bizi cəhənnəm ateşindən qor. Yəni, birdən qəflətə düşərik. Birdən səndən qəflətdə olarıq. Bizi cəhənnəm ateşindən qor. Hədid surəsinin 6-cı ayə. İman edənlərin, iman edənlər üçün vaxtı gəlib çatmadı ki, ürəkləri Allahın zikri ilə titrəsin. Allahın zikri ilə ürəyin titrəməsinin vaxtı gəlib çatmadı ki. Bir də ayə var. Ənfal surəsi 2-ci ayə. Allah mütəal buyurur ki, həqiqi möminlər o möminlərdir ki, yəni sənə test verir. İstəyirsən biləsən möminsən ya yox. Allah adı gələn zaman ürəkləri titriyir. Ürəkləri sirkələnir. Onlara Allahın ayələri oxunanda imanları artır. Və onlar ancaq Rəblərinə təvəkkül eləyirlər. Möminlər o kəsdi ki, Rəblərinin adı, məşuqlarının adı, həyatdakı ən əzəmətli varlıq və həyatın hədəfi adı onların yanına gələndə onlar etinasız keçə bilmirlər. Ürəkləri titriyir budur ki, yəni bu şeyə qarşı onlarda bir ciddiyyət var. Onlar bu məsələyə qarşı etinasız deyirlər. Bunun pikində Allah höccətləri durur. Bir hadisəni də Həzrət İbrahim barəsində danışırlar. İnsan necə Allahın aşiqi idisə, Xəlilur Rəhman adı alır, Allahın dostu. Cəbrail əleyhissalam dedi ki, ilahi, yəni o qədər. Dedi ki, bəli, istəyirsən bir onu imtihan elə. İbrahim qoyun otarırdı. Cəbrail ə.sələm orada o zikri elədi. Subbuhun, quddusun, Rəbbül mələkəti var, ruh. Bili-bili Allahı zikri eləyir. Sən mən etinasız olmağımıza baxma, o Allahın aşiqidir. Aşiq Rəbbinin zikrində ürəyi titriyir. İbn-i Sina barəsində bir hadisə danışırlar, bura gələcəm. Deyir, bir nəfər xəstələnmişdi, İbn-i Sina böyük alim idi də, həm də həkim idi. Bir nəfər xəstələnmişdi. Bu uşağı, bu cavanı aparırdılar, hansı həkimə göstərirdilər, həkim onun dərdinin çarəsini tapa bilmirdi. Baxırdılar ki, sağlamdır də. İbn-i Sina gəldi, baxdı ki, bu sağlamdır, bunun nəsə psixoloji narahatçılığı var. Cavandı, uzanıb yerində, deyir ki, mən yaxşı deyiləm, mən ölürəm, mən belə, mən elə. İbn-i Sina ilə də eyni şəhərdə qalırlar da. İbn-i Sina əlin qoyub bunun nəbzinə. Məhəllələrin adını çəkməyə başladı. İbn-i Sina adı da əzəmətli insandır. Məhəllələrin adını çəkməyə başladı. Öz tanıdığı yerlərdir də, yəni balaca yerlər. Bir məhəllənin adı gələndə bunun ürəyi vurmağa başladı.
İbn Sina həmin məhəllədəki evlərin adını çəkməyə başlayır. Evlərin adını çəkib bir evə çatanda bunun ürəyi qupuldamağa başlayır. Bu tarixdə qeyd olunur. İbn Sina atasına dedi ki, filan məhəllədə, filan evdə yəqin qız var, bu onu sevir. Vəssalam, bunun dərdinin dərmanı budur. Ürəkləri əsər bizən mühümdür. Sevgilin, məşuqun sənin zikr etdiyin kəsdi. Qəlbən zikr etdiyin kəsdi. Vurğun olduğun kəsdi. Vurulduğun kəsdi. Onun adı gələndə ürək gərək titrəsin. İbn Sinanın əlinin altındakı adam kimi. Gərək ürək titrəsin. Ürəyi titrətməyə bilməz. Amma İbrahim salamullahi əleyh aşiq idi. Mən özüm bunu dedim ki, biləsiniz ki, məsələ nə yerdədir. O deyəndə Subbuhun Quddusun gəldi, dedi ki, onu bir də zikr elə. O da dedi ki, niyə ki? Dedi, o mənim sevdiyim kəsdi. Onun adını bir də zikr elə. Dedi ki, nə verəcəksən? Yəni, çox elə aşiqsən. Bir də desəm, nə verəcəksən? Məsələn, qoyunlarının üçdə birini verərsən, dedi, bəli, verərəm. Doğrudan, Subbuhun Quddusun. Eşq elədi, ləzzət aldı. Bir dənə bir söz deyim sizə, həmişə demişəm bunu əvvəllərdə. Aşiqin bir dənə xəstəliyi var, aşiqin bir xəstəliyi var. Deyir ki, başqası desin. Özür ləzzət eləmir. Başqası da, kim olur olsun, danışsın. Falan kəsdən, danış, sonra neynədi, sonra belə. Mən şəhid ailələrində də gördüm, bir iki şəhid ailəsi ilə danışırdım. O, özü yox, başqası danışanla övladının o şeyini istəyirdi ki, başqaları onu danışsınlar. Mən onu başa düşürdüm deyə çox danışırdım. Aşiqin keyfi budur ki, öz məşuqundan başqaları danışsın. Sonra nə dedi? Sonra nə dedi? Va belə. O bir dəfə də dedi, qoyunlarının yarısını verdi. Bir dəfə də dedi, hamısını verdi. Sonra dedi ki, mən sənə çoban olaram qoyunlar var. Bir dəfə də dedi. Görün, insan hansı məqamdadır? Biz başa düşmürük. İnsan necə Allahın? Ona görə aləmlər Allah deyir ki, o mənim dostum, Xəlilür Rəhmandır. İbrahim çox əzəmətli anılır Allahın yanında. Çünki biz niyə? Çünki Allah ona layiq idi də. O da haqqın yolunu tapmışdı. Tapmışdı haqqın yolunu. Biz qəflətliyik. Biz nadanıq. Biz aldanmışıq. Biz nəfsimizin əsiriyik. Allahda problem yoxdur ki, Allah elə İbrahimin zamanındakı Allahdır. Ona görə Allah mütəal buyurur ki, həqiqi möminlər o kəslərdir ki, Allah xatırlandığı zaman ürəkləri qorparaq titriyər. Onlara Allahın ayələri oxunduğu zaman imanları artar və onlar Rəblərinə təvəkkül eləyərlər. Görürsünüz, bir dənə də xüsusiyyət nə olacaq? İnsan o məqama çatanda hər ayə eşitdikcə iman artacaq. Hər Quran oxuduqca iman artacaq. O mərhələyə çatandan sonra İnsan artıq bir yerdədir ki, hər bir ayə qul huvallahu əhəd, adamın imanı artır. Allahu səməd, adamın imanı artır. Aşiqdir axı. Rəbbi tanıyıb axı. Rəbbin mesajları onun üçün, bilirsiniz nədir? Baldan şirindir. Bir aşiq qız sənə yazıbsa, onun mesajları sənin üçün necədir? İstədiyin, sevdiyin bir nəfər sənə mesaj yazıbsa, nə bilim, sən ağab ehsəti fikirləş, nə bilim, müqəddəs ərdəbilini fikirləş, sənə yaxşı bir sevgi mesajı yazım. Necədir onun, aləmlərin Allahının Quranı, aşiqlərin, gör onlar o Quranı necə eşqlə, həvəslə, əsə-əsə, titriyə-titriyə, həyəcanla, aləmlərin Allahın mesajını necə oxuyurlar? İnsanlar arasındakı fərqə baxın, həqiqətən qəflətliyik.